Ə sual verilir ki Ə qiyamətin böyük əlamətlərindən biri baş verdikdə tövbələr qəbul olmayacaq. Bəli, elə gəlir. Ə Həliyanduruna illə ان تاتيهم الملائكه او ياتي ربك او ياتي بعض ايات ربك انار ملائك ال ربيين وياتي ربين بعض جال يوم ياتي بعض ايات ربك لا ينفع نفسا ايمانها لم تكن امنت من قبل او كسبت في ايمانها خيرا Rəbbinin bəzi qüdrət nişanələri gəldiyi zaman iman gətirməyən insanın imanı və yaxud da qazancı ona fayda verməz. Və əsas da nəzərdə tutulur günəşin batdığı yerdən doğduğu zaman. Yəni günəş məşriqdən çıxıb məğribdə batır. Və qiyamətin böyük əlamətlərindəndir ki, batdığı yerdən doğacaqdır. Rəbbu ay əsasən oradan doğduğu zaman əgər bir insan, əgər müsəlman deyildisə və o vaxt onu görən kimi iman gətirməsinin ona faydası yoxdur. Və yaxud da ə, o insan iman üzərində olan bir insandır və onu görəndən sonra əməllərini artırır. O artırılan hissəsinin ona faydası olmayacaqdır. Və ona görə insan vaxtında ibrət almalı vaxtında təbii etməlidir